Dünya bazarında Azerlight markalı Azerbaycan neftinin bir barelinin qiyməti 2,3 ABŞ dolları, yaxud 2,31% azalaraq 86,11 ABŞ dolları təşkil edib. Hərracıların nəticələrinə görə Brent markalı neftin aprel futureslərinin qiyməti 81,62 ABŞ dolları təşkil edib. Azərbaycanın bu iki dövlət büdcəsində bir barel neftin orta qiyməti 60 ABŞ dollarından hesablanıb. Xatırladaq ki, Azerlight neftinin ən aşağı qiyməti 2020-ci ilin aprelin 21-də, maksimal qiyməti isə 2008-ci ilin iyulunda qeydə alınıb. Azərbaycanda neft əsasən Azəri-Çıraq günəşli yataqlar blokunun işlənməsi haqqında müqavilə çərçivəsində hasil edilir. Müqavilədə Azərbaycan Dövlət Neft Şirkətinin payı 25%-dir. Digər enerji növünə gəldikdə, New Yorkun NYMEX əmtəyə birjasında təbii qaza olan futures kotirovkalarının qiyməti azalıb. Martda çatdırmaq şərti ilə təbii qaza olan futureslərin qiyməti 1 milyon BTU-ya görə isə 7,45% azalaraq 1,60 dollar təşkil edib.